Fəhləşdirsiniz orada? Orada fəhləşdirəm. Uşağın müalicəsində heç bir mənə bu yerdə kömək olunmur. O aldığı məvacı heç yeməyə satmır. Qidalara heç yeməyə satmır. Mən də yemək də baba verə bilmirlər. Uşaqsın gündə yemək alır, amma isə onu qarşılaya bilmir. Mən nə istəyirəm? İstəyirəm uşaq nazı olsun, uşaq sağalsın. Əməliyyat lazımdır, əməliyyat götürsün dövlət tərəfindən. Xahiş edirəm. Qobu qəsəbəsinin sakini Mirzağayev Çingizin övladının əməliyyata ehtiyacı var. Şikayətçinin sözlərinə görə o Səhiyyə Nazirliyinə dəfələrlə müraciət etməsinə baxmayaraq övladına heç bir köməklik göstərilmir. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Başlayın. Qobu qəsəbə sakini Mirzağayev Çingiz Hacıoğlu 1978 təvəllüdlü və ailəliyəm. Kiçik oğlumla bağlı hazırlığına müraciət edirəm. Dəfələrlə müraciət etmişəm. Şikayət eləmişəm. Yəni, uşağın başında su yığılımı var. Göndəriş verdik nevrocərrahiyyə xəstəxanasına. Orada bizi gecələ sağlar. Mütləq uşaq əməliyyat olmalıdır. Uşağın başı getdikcə... Uşağın başı getdikcə böyüyür, ağrıyır, gözündə çəplənmə yaranır. Ayaq üstə diyana bilmir, gecələr yatmır, ağrıyır, yeməkdən kəsilib, iştahası kəsilib. Xahiş edirəm, müraciət edirəm cənab Səhiyyə Nazirimizdə, Aqtaş İləriyevdə. Uşağın... Heç müraciət eləmişsiniz bu vaxta qədər? Yox. Eləməmişsiniz. Və Sara müraciət eləmişsiniz ki, köməkli. Müraciət eləmişik, bəli, müraciət eləmişik. Ondan sonra Səhiyyə Nazirliyinə məktubla müraciətimiz olub. Hələ ki, bir cavab yoxdur. Hələ ki, bir müsbət cavab yoxdur. Balnisiyaya gedib gəlirik. Müalicəsinə heç bir kömək olunmur dövlət tərəfindən. Heç bir müalicəsini özüm edirəm. Hal-hazırda İşləyirəm, az maaşa işləyirəm, 250 maaş. Harada işləyirəm? Qovuda kərbiz, qovu kərbiz olur, burada işləyirəm. Nə işləyirsiniz orada? Orada fəhlə işləyirəm.